Dünyanın təxminən 20 yaxın ölkəsinin öz ordusu yoxdur. Və bu ölkələrdə Müdafiə Nazirliyi adlı qurumlar fəaliyyət göstərmir. Digər ölkələrdə isə Müdafiə Nazirliyi ən mühüm qurumlardan biri sayılır və Müdafiə Naziri vəzifəsinə təyinat ciddi müzakirələrdən sonra baş tutur. Tədqiqatçı İlham Cəminoğlu yazır ki, seridə də Müdafiə Nazirliyi ölkənin əsas güc strukturu sayılaraq birincilərə xüsusi diqqətində saxlanılıb. 70 illik mövcudluğu dövründə seridə 25 nəfər Müdafiə Naziri vəzifəsinə təyin olunub, onlardan bir neçəsi bu vəzifəyə 2 dəfə təyin edilib. Amma bu təyinatların çoxu heç də uğurlu olmayıb. Daha doğrusu, kimlərsə Müdafiə Naziri vəzifəsində ölkənin birinci şəxsi üçün sərfəli kadr sayılmayıb, yaxud onun üçün təhlükəyə çevrilib. Dünya tarixində ordunun dövlət çevrilişlərinə cəhd etməsi, bir çox hallarda bu cəhdlərin baş tutması kimi faktlar Sovet liderləri Müdafiə Nazirlərinə qarşı daha diqqətli olmağı məcbur edib. Məsələn, SR-nin ilk Müdafiə Naziri Lev Trotski bu vəzifədə 2 ildən az bir müddətdə işləyib. Yosif Stalin Trotskini özünə ciddi rəqib sayaraq vəzifəsini uzaqlaşdırıb. Hərbi nəzəriyyəçi sayılan Mikhail Frunze cəmi 9 ay Müdafiə Naziri olub. Ağır mədə xəstəliyindən vəfat edən naziri bəzi versiyalara görə Trotski öldürdürüb. Belə ki, Trotski Frunzenin onun yerinə keçməsini qəbul edə bilməyib. Stalin ən yaxın silahdaşlarından biri olan Kliment Varaşilov 1925-ci ildən 1940-cı ilə qədər orduya rəhbərlik edib. 1934-cü ildə SR Xalq Müdafiə Komissarlığı məhz onun dövründə yaradılıb. Müharibə illərində Müdafiə Naziri vəzifəsini Stalin özü daşıyıb və 1947-ci ilə qədər digər vəzifələr ilə yanaşı həm də Müdafiə Naziri olub. Araşdırmasıların qənaətinə görə, ən uğursuz Müdafiə Naziri sayılan Nikolay Bulqanin bu posta 2 dəfə təyin olunub. O, 1947 və 1949, həmçinin 1950 və 1955-ci illərdə bu vəzifəni tutub. Marshal Aleksandr Vasilevski ən layiq namizədlərdən biri sayılıb. Müharibədə böyük nüfuz qazanan Vasilevskiyə 4 il nazir postunda işləməyə imkan veriblər. SR-in ən yadda qalan Müdafiə Naziri Qələbə Marşalı Georgi Jukov olub. Ancaq o siyasi rəhbərliyin təzyiqlərinə daha çox məruz qalıb. Nikita Xruşovla hələ müharibə illərindən yaxın dostluq münasibətləri olan Radion Malinovski hər dəfə baş katiblə görüşəndə Jukovun təhlükəli bir şəxs olduğunu ona xatırladıb və bütün mümkün variantlardan istifadə edərək Jukovu bu vəzifədən uzaqlaşdırmağa nail olmaq istəyib. Xruşov bu istəyi 1957-ci ildə reallaşdırıb. Jukovu nazir vəzifəsindən azad edərək Malinovskini onun yerinə təyin edib. Radion Malinovski ən uzun ömürlü nazirlərdən biri olub. O, 1957-ci ildən ömrünün sonuna, yəni 1967-ci ilə qədər orduya rəhbərlik edib. Müdafiə naziri 1964-cü ildə Xruşovun devrilməsi zamanı köhnə dostuna xəyanət edərək saray çevrilişinin ən fəal üzvlərindən biri olub. Malinovski Xruşova qarşı çıxaraq Brejnev komandasında öz mövqələrini möhkəmləndirib. Amma Brejnev Malinovskini müdafiə naziri vəzifəsində görmək istəməyib. Malinovskinin Xruşova dediyi sözləri Andrey Qrışqı Brejnevə təkrar edib. Malinovskinin təhlükəli adam olduğunu hər dəfə ona xatırladıb. Məqsəd isə nazir kürsüsünə əyləşmək olub. Brejnev Malinovskini vəzifəsindən azad etmək üçün variantlar, bəhanələr axtarıb. Amma heç bir tutarlı əsas tapa bilməyib. Malinovskinin gücü ondan ibarət olub ki, o müharibə illərində həm Xruşovun, həm də Brejnevin fəaliyyətə çox yaxından bələd olub. Hər iki lider onu da yaxşı biliblər ki, ara söyüşü ilə danışmağı adət edən Malinovski, istənilən vaxt onlar haqqında Lətvəyə çevriləcək hadisələr danışa bilər. Buna görə də hər ikisi Malinovski ilə ehtiyatla davranıb. Marshal Aleksandr Vasilevski ən layiqli namizədlərdən biri sayılıb. Müharibədə böyük nüfuz qazanan Vasilevskiyə 4 il nazir postunda işləməyə imkan veriblər. Xruşovdan fərqli olaraq Brejnevin müdafiə nazirindən canını qurtarmaqda bəxti gətirib. Malinovski 1967-ci ildə bir neçə ay davam edən xəstəlikdən sonra vəfat edib. O, ömrünün son aylarını xərçək xəstəliyini yaratdığı dəhşətli ağrılarla yaşayıb. Brejnev 18 illik hakimiyyəti dövründə Malinovskidən sonra iki nazir təyin edib. Həm Andrey Qrışko, həm də Dmitri Ustinov baş katiblə təhsil xidməti münasibətdə deyil, həm də çox yaxın dostluq münasibətlərində olublar. Dmitri Yazov çıxmaq şərti ilə sonrakı nazirlər Sergi Sakalov, Mikhail Moiseyev və Yevgeni Shaposhnikov orduya qısa müddətli rəhbərliklə ilə çox da yadda qalmayıblar.
Yazov isə SSR-in hərb tarixində əli qana batmış marşal kimi tarixə düşüb. Göründüyü kimi, 70 il mövcudluğu dövründə SSR-də müdafiə nazirləri təhlükəli şəxslər sayılmaqla yanaşı, həm də mərkəzi komitə rəhbərlərinə vəzifə dayaqlarını saxlamaq üçün bir vasitə olublar. Yalnız Stalin yeganə dövlət başçısı olaraq, SSR-nin ən ağır illərində heç bir ali rütbəli hərbçiyə inanmayaraq, müdafiə naziri kürsüsünü özü məşğul edir.